Sumqayıt şəhəri 10-cu mikrorayon Babək küçəsinin sakinləri etiraz aksiyası keçiriblər. Aksiya səbəb sakinlərin yaşadıkları binanın həyətində 2 il öncə dayandırılan tikinti işlərinə yenidən başlanılmasıdır. Aparılan tikinti yaşayış binasına ziyan vurmaqla yanaşı, sakinlərin gediş-gəliş yolunu da kəsib. Qazılan ərazi və orada yaranan bataqlıq binanın az yaşlı sakinləri üçün təhlükə mənbəyidir. Sakinlər bildirir ki, bu ərazidə nə tikiləcəyi barədə heç kim onlara məlumat vermir. Sumqayıt sakini Şahinisə Səlimova deyir ki, bu şəhərdə artıq 3-cü dəfədir ki, icra hakimi dəyişir. Ancaq heç biri bu problemin öhdəsindən gələ bilmir. Bizim tələbimiz odur ki, yaşıllıq, məhv olunan yaşıllıq bərpa olunsun. Haqq ədalət kimi yerin tapsın. Buranı bax, 35 illik yolumuzu, hansı ki təkcə bizim bina yox. Neçə illik istifadə etdiyimiz yolumuzu, bax beləcə tapdırırlar. Buradan körpələr, uşaqlar, özünüz burada 10-cu dəqiqə müşahidə aparsınız. Görərsiniz ki, gün ərzində 5000 nəfər buradan istifadə edir. Həmən yolu dağıdırlar. Babək küçəsinin sakini Nataşa Bayramova bütün aidiyyəti qurumlara müraciət etdiyini bildirir. Deyir ki, Şəhər İcra Hakimiyyətinə, Fövqəladə Hallar Nazirliyinə, Prezident aparatına edilən müraciətlər hələ bir nəticə verməyib. Biz Prezidentə, Fövqəladə Hallar Nazirliyinə yazdıq, müraciət elədik. Heç kəs baxmır. İstəyirik ki, bizim bax bu ərazini bizim icra hakimiyyəti abadlaşdırsın. Ayrı-ayrı sahibkarlar abadlaşdırmasın. Yoxsa sahibkarlar gəlib bu 35 illik yolu kəsir və bizə də deyirlər ki, biz sizin binanın qiyməti qədər bu torpağa pul vermişik. Öyle sizdə biz sikəcəyik. 400 dənə ağacı bir gecədə kəsdilər, 400 ağacı. Darman burada dizin çöküb ağlayırdı. Amma heç kəs heç nə eləmədi. Üçüncü hakimiyyət dəyişir Sumqayıtda. Amma bu yerdə heç nə eləyə bilmirlər. Burada neçə gündür qazıntı gedir. Soruşursan ki, ay bala, burada nə tikilsiniz? Cavab vermirlər. Bu bir. İkinci də, yaxşı qazırlar. Buranı bilmirəm. Necə alıblar, kimdən alıblar, kimdən icazə alınıb, icazə var, yox. Amma gətirib, laf gətirib, domun dibinə, binanın dibinə. Buradan da, özünüz də görürsünüz ki, devirlər basıb. Yaxşı, o demirlər də nə vaxt deyicə onu saxlayacaq, bu bir. İkinci də, Allah eləməsin, o uçdu, gəldi, bizi bina yıxıldı. Necə olacaq? Qeyd edək ki, Babək küçəsində tikinti işlərinə 2 il əvvəl başlanıb. Tikinti prosesi bir müddət dayandırılsa da, bugün yenidən ərazidə sahibkarlar tərəfindən iş davam etdirilir. Bugün böyük obyektlər tikilən bu ərazidə vaxtilə İstiqlaliyyət Parkının salınması nəzərdə tutulurdu. İndi sakinlər 8 il öncə bu ərazidən kəsilən 400 ağacın bərpa olunmasını və bina üçün qəza şəraiti yaradan bu tikilinin dayandırılmasını tələb edirlər.